Azərbaycan Beynəlxalq Bankı müasir dövrün ən populyar ixtisası sayılan yüksək texnologiyaları mütəxəssisi ixtisasına yiyələnmək istəyənlərə çox gözəl bir şans yaradıb. Azərbaycan Beynəlxalq Bankı IBA Tech Akademiyasını İsrail-Ukrayna şirkəti olan Dan IT Təhsil Mərkəzinin metodoloji dəstəyi ilə formalaşdırıb. Tərəfdaşlıq sənədinin imzalanması mərasimində sentyabrın 9-undan artıq akademiyaya qəbulun başlandığı elan edilib. 18 yaşı tamamlanmış proqramçı olmaq istəyən şəxslər akademiyaya qəbul üçün müraciət edə bilər. Qəbul şərtləri ilə akademiyanın ibatech.az səhifəsində tanış olmaq və sayt üzərindən onlayn ərizə göndərmək mümkündür. Belə bir akademiyanın yaradılmasında məqsəd ölkəmizin əmək bazarındakı ehtiyacları nəzərə alaraq peşəkar IT mütəxəssislərinin hazırlanmasına dəstək olmaqdır. Bankın sosial layihə kimi ölkəmizdə ilk dəfə olaraq təşkil etdiyi IBA Tech Akademiyasına bugündən qəbul başlanıb. Burada təhsil tam ödənişsiz olacaq. Yeni yaratdığımız IT Akademiyaya müraciət etməyə və ilk 100 nəfərdən ödənişsiz təhsil alacaq ilk 100 nəfərdən biri olmağa dəvət edirik və çağırırıq. Müraciət edənlər arasından 100 tələbə seçiləcək. Namizədlər onlayn ərizə göndərdikdən sonra seçim 4 mərhələ üzrə aparılacaq. Qeydiyyat, məntiq testi, texniki test və fərdi müsahibə. Təlimlər isə oktyabrın 10-undan Bakıda başlanacaq. Hər istiqamət üzrə təlim proqramı 2 ay yarım davam edəcək. Təlimləri beynəlxalq təcrübəli mütəxəssislər İsrailin məşhur Telem metodu əsasında aparacaqlar. Proqramma obuchenie müraciət edən şəxslərin texniki təhsilli olmaları mütləq şərt deyil. Burada hər kəs sıfırdan başlayaraq öyrəniləcək. Əsas namizədlərin adekvat məntiqi təfəkkürə malik olması, yüksək texnologiyalara marağı, öyrəndiklərini təcrübədən keçirmək həvəsidir. Bu halda biz onları əsl peşəkarlar kimi yetişdirə biləcəyik. Akademiyanın ən yaxşı məzunlarının işə düzəlməsinə də kömək göstəriləcək.